Sumqayıt şəhər 1 nömrəli xəstəxananın və 3 nömrəli poliklinikanın təşkilatçılığı ilə keçirilən tədbirdə əvvəlcə Xocalı faciəsi qurbanlarının əziz xatirəsi 1 dəqiqəli sükutla yad edilib. 1 nömrəli xəstəxananın baş həkimi Nazim Hüseyn Quliyev çıxış edərək bildirib ki, amansızlığına, qəddarlığına görə bəşər tarixinə qanlı iz salmış təkcə Azərbaycan xalqına deyil, bütün insanlığa qarşı yönəlmiş Xocalı qətliamından bizi 28 il ayırır. Natiq 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə erməni qəsbkarları tərəfindən Azərbaycanın Xocalı şəhərində törədilən insanlığa sığmayan faciə barədə söz açdı. Xocalı soyqırımının dünyada tanıdılmasında Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın apardığı Xocalıya ədalət kampaniyasından danışıldı. Digər çıxış edənlər də vurğulayıblar ki, Azərbaycan xalqı 200 il ərzində erməni millətçi şovinistlərin davamlı olaraq təmizləmə, soyqırım siyasətinə məruz qalıblar. Qeyd olundu ki, Xocalı soyqırımına dünya səviyyəsində siyasi hüquqi qiymət verilməsində Ulu Öndər Heydər Əliyevin əvəzsiz rolu danılmazdır. 20-ci əsrin ən qanlı və dəhşətli cinayətlərindən biri olan Xocalı soyqırımının dünya dövlətləri tərəfindən tanınmasında, soyqırım kimi qəbul olunmasında, ona siyasi qiymət verilməsi istiqamətində Prezident İlham Əliyevin rəhbərliyi altında dövlətimiz tərəfindən mühüm işlər aparılır. Elvin Qudratov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.